الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli, qardaşlar, uca Allahın müvəffəqiyyəti ilə qəlblərin islahı haqqında hədislərə qaldığımız yerdən davam edirik. Deməli, biz qəlblərin əsas olduğu haqqında hədis oxuduq, hədislər oxuduq. Sonra salamat qəlblər haqqında oxuduq. Sonra xəstə qəlblər haqqında oxuduq. Xəstə qəlblərin bəzi vəsiflərindən oxuduq, düzdür? Və indi də həmən o xəstə qəlblərin vəsiflərini öyrənməyə davam edirik. Həmən o vəsiflərdən biri odur ki, o qəlblərdə hicab var, bir örtük var. Necə ki, Fussilət surəsi 5-ci ayədə Allah subhanahu wa ta'ala xəbər verir ki, وَمِنْ بَيْنِنَا وَبَيْنِكَ حِجَابٍ Bizimlə sənin aranda bir hicab var, bir örtük var deyir. Bunu müşriklər deyir. Və həmçinin Allah Azza və Cəllə İsra surəsi 45-ci ayədə buyurur ki: وَإِذَا قَرَأْتَ الْقُرْآنَ جَعَلْنَا بَيْنَكَ وَبَيْنَ الَّذِينَ لَا يُؤْمِنُونَ بِالْآخِرَةِ حِجَابًا مَسْتُورًا Sən Quran oxuduğun zaman səninlə ahirətə inanmayanlar arasında gözə görünməz pərdə çəkdik. Yəni, hicab çəkdik, gözə görünməz bir pərdə çəkdik, örtük çəkdik. Və bunun mənası odur ki, sən Quranı oxuduğun zaman səninlə onlar arasında bir hicab var, bir örtük var. Onlar o Quranı anlamırlar. Həmən örtüyə görə onu anlamırlar, tədəbbür eləmirlər, eləyə bilmirlər və nəticədə iman da etmirlər. Sən oxuyursan Quranı, amma arada gözə görünməz o örtük olduğu üçün onlar o Quranı eşitmir, eşitsə də başa düşmür və tədəbbür edə bilmirlər. Ona görə də o Qurana və Qurandakı xəbərlərə də iman edə bilmirlər. Və həmçin Allah Azza və Cəllə İsra surəsi 46-cı ayədə ardınca buyurur ki, وَمِنْهُمْ مَنْ يَسْتَمِعْ اِلَيْكِ وَجَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً أَنْ يَفْقَهُوهُ وَفِي آذَانِهِمْ وَقْرًا Quranı anlamasınlar deyə biz onların qəlblərinə örtüklər çəkdik. Qulaqlarına da tıxac vurduq. İndi qardaşlar, bax bu ayələrdən biz görürük ki, Allah subhanahu wa ta'ala deyir ki, Quranı anlamasınlar deyə onların qəlbinə biz möhür vurduq, qulaqlarına tıxac vurduq. Onlarla sənin aranda bir örtük var, hicab var. Yəni, buradan sanki zahirindən elə anlaşıla bilər ki, Allah subhanahu wa ta'ala onların iman etməyini istəmir. Ha? Onlara iman etməyə əngəl olur. Biz keçən dərsimizdə bir fayda götürmüşdük. Kimin yadında qalır? Quran elədiyi küfürlərə görə cəza olaraq əmələ. Sağ ol. Yəni, bu əslində onların etdiyi küfürlərə görə, Qurandan üz döndərdiklərinə görə, haqqı görə-görə, bilə-bilə ki, haqqdır ondan üz döndərdiklərinə görə, Allah subhanə və teala onlara cəza olaraq bu möhrü, bu tıxacı onların qulağına vurub. Onların o qəlbinə bu möhrü vurub. Bu onların bir nə idi? Cəzasıdır. Onlar nə deyirdilər? Yenə keçən dərsdən. Ayşə ol, deyirlər, bizim qəlbimizdə bir möhür var. Biz bunu anlamırıq sən nə deyirsən. Allah subhanə və teala onları yalanladı. Dedi, xeyr, əksinə. O qazandığınız günahlara görə Allah subhanə və teala sizin qəlbinizi möhürləmişdir. Bax, bu ayələr də həmin o mövzunun davamıdır, qardaşlar. Yəni, sən onlara Quran oxuyursan, onların qəlbi möhürlü olduğu üçün, qulaqlarında tıxac olduğu üçün, səninlə onlar arasında pərdə olduğu üçün onlar o Quranı tədəbbür edə bilmirlər, anlamırlar, iman etmirlər. Və sonra bax, digər ayədə, Fussilət surəsi 5-ci ayədə deyirlər ki, onlar وَقَالُوا قُلُوبُنَا فِي أَكِنَّةٍ مِمَّا تَدْعُونَا إِلَيْهِ وَفِي آذَانِنَا وَقْرٌ وَمِنْ بَيْنِنَا وَبَيْنِكَ حِجَابٍ Bizi dəvət etdiyinə qarşı qəlbimiz qapalıdır. Qulaqlarımızda karlıq və bizimlə sənin aranda örtük var. Bax, bunlar
keçən dəfəki ayələrdəndir. Yəni bunu üzür kimi sanki gətirirlər. Amma Allah Subhanahu wa Taala onları yalanladı. Dedi ki, bu sizin günahlarınıza görədir, sizin küfürlərinizə görədir. Və həmən bu örtüklər də, həmən bu tıxaclar, bu möhürlər də onları haqqı görməyə əngəl olur. Gözlərində də pərdə var, qəlblərində də pərdə var və qulaqlarında da tıxaclar var. Və bunlar hamısı nədir? Onları haqqı görməyə, haqqı anlamağa və haqqı eşitməyə mani olur. Və deməli, bu xəstə qəlblərin vəsiflərindən biri nədir? İndi götürdük. Hicab, örtük var, bir örtük var. Xəstə qəlblərin üzərində nə var? Bir örtük var. Ondan sonra vəsiflərdən biri ərran. Ərran. Bu nədir? Ərran. Mutaffifin surəsi 14-cü ayədə Allah Azza və Cəllə buyurur ki: "Kəllə bəl rənə alə qulubihim mə kənu yəksibun." Xeyr. Onların qəlbini qazandıqları günahlar bürümüşdür. Ran nədir? Bürümək. Qəlbləri bürünüb onların. Qəlblərində üst-üstə daha fikir verin, örtüklər, hicablar, möhürlər və bürünüb onların qəlbi. Deməli, bunların qəlblərinə, bax, bu örtüyün bürünməsinin səbəbi nədir? Günahlarının və asiliklərinin çoxluğu. Və o qədər çoxalıb ki, bu asiliklər, günahlar onların qəlbini əhatə eləyib, qəlblərini bürüyüb. Və bu deyir, həmən o hicabdan da daha qatı bir şeydir. Bir var qəlbin üzərində bir hicab olsun, örtüyü olsun, amma bu ran daha qalın, daha sərt bir şeydir. Fikir verin, Mücahid rahimullah görün nə deyir? Deyir ki, bu ran, ranı Quranda keçən bu ran kəlməsini izah edir. Deyir ki, huwa zəmb alə zəmb hətta tuhitə zunubu bil qalbi və təqşahu fəyamutul qalb. Bu elə bir şeydir ki, deyir, bu günahdır. Bu ran bir günahdır. Belə ki, günah üzərinə deyir, günahdır. Və bu günah üzərinə günah o qədər çoxalır ki, qəlbi əhatə edir, qəlbi örtür və hətta qəlbi öldürür nəticədə. Artıq qəlb sonunda nə olur? Ölür. Müqatil isə deyir ki, onların qəlblərini pis əməlləri bürümüşdür, qaplamışdır. O pis əməllərinə görə, murdar əməllərinə görə onların qəlbi nədir? Bürünüb. Sunan Nəsai də və Tirmizi də Əbu Hüreyra radiyallahu anhudan gələn hədistə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnnəl əbdə izə əxta əxatiyyətən nukitət fi qalbihi nuktətun səvdə. Həqiqətən deyir, bir qul bir günah etdikdə onun qəlbinə qara bir nöqtə düşür. Qara bir nöqtə. Fə in huvə nəzə və istəğfərə və təbə suqilə qalbuhu və in zədə زيد فيه حتى تعلو قلبه وهو الران وهو الران الذي ذكر الله كلا بل ران على قلوبهم ما كانوا يكسبون. Və deyir, bu düşən nöqtə, hansı ki qul hər dəfə günah etdikdə onun qəlbinə düşür, əgər deyir, qul o günahdan uzaqlaşar, tövbə eləyər, istiğfar eləyərsə, Allahdan bağışlanma diləyərsə, onun qəlbi deyir, təmizlənər. Həmən o nöqtədən təmizlənər. Yox, əgər deyir, tövbə eləməz, istiğfar eləməz, o günahdan aralanmaz və günaha davam eləyərsə, onun qəlbindədir, o qara nöqtələr üst-üstə artar, hətta onun qəlbini tamamilə üstün gələr, üstələyər və bu Allah Azza və Cəllənin deyir, Quranda bildirdiyi həmən o randır. Ki deyir, xeyr, əksinə onların qəlbini qazandıqları günahlar bürümüşdür. Və onların qəlbini bəs belə həmən o günahlar bürüyür. Bir örtük kimi, örtükdən də qatı bir şəkildə, sərt bir şəkildə və nəticədə nə edir? Qəlbini öldürür. Səbəb nədir? Günahlar. Hansı günahlar?
Davamlı. Davamlı bir şekilde tövbe etmeden, bağışlanma dilemeden, temizlenmeden, kalbin üstüne islah olmadan bəli, nöqtələrin üst üste gelmesi, günahların kalbi əhatəyə alıp onu sıxıb bürüyüb onu öldürməsidir. Bax buran. İmam Ət-Tirmizi deyib ki, bu hədis sahihdir. Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, qul deyir, hər dəfə günah etdikdə onun qəlbinə bir qara nöqtə düşür. Hətta bu o qədər davam edir ki, onun qəlbi qapqara qaralır. Hər dəfə günah etdikdə bir nöqtə düşür, o qədər davam edir ki, günahlarına qəlbi qapqara qaralır. Deməli, qəlbin, xəstə qəlblərin vəsitlərindən biri də nə idi, qardaşlar? Ərran. Günahlardan bürünmüş, qaralmış bir qəlb. Sonra vəsflərdən, xəstə qəlbin vəsflərindən as-samam vəl-vaqr. Biri körlük, biri də qulaqlarda olan tıxaclar. Biz qəlbdən danışırıq, düzdür. Burada isə körlükdən və tıxaclardan gedir söhbət. Bax, Allah Azze ve Celle Bəqara surası 18-ci ayda buyurur ki, Summun, bokmun, umyun. Onlar kar, lal və kördürlər. Onlar kar, lal və kördürlər. Və həmçinin başqa ayada Allah Azze ve Celle buyurur ki, Ulaikellezine la'nahumullahu fa'asammahum ve a'ma absarahum. Onlar Allah'ın lənətlədiyi, qulaqlarını kar, gözlərini kör etdiyi kimsələrdir. Allah Subhanahu taala yani onları nə edib? Lənətləyib. Muhammed surəsi 23-cü ayədir. Və həmçinin Allah Azza ve Celle A'raf surəsi 179-cu ayədə buyurur ki: وَلَقَدْ ذَرَعْنَا لِجَهَنَّمَ كَثِيرًا مِنَ الْجِنِّ وَالْإِنْسِ لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا وَلَهُمْ أَعْيُنٌ لَا يُبْصِرُونَ بِهَا وَلَهُمْ آذَانٌ لَا يَسْمَعُونَ بِهَا أُولَئِكَ كَالْأَنْعَامِ بَلْ هُمْ أَضَلُّ أُولَئِكَ هُمُ الْغَافِلُونَ. Biz cehennem üçün bir çox cinlər və insanlar yarattık. Onların qəlbləri var, onunla anlamazlar. Onların gözləri var, onunla görməzlər. Onların qulaqları var, onunla eşitməzlər. Onlar heyvan kimidirlər. Hətta heyvandan da daha çox azğınlıqdadırlar. Qafil olanlar da elə məhz onlardır. Hətta heyvanlardan da daha azğındırlar, deyir Allah Azze ve Celle. Və sonra Fussilət surəsi 44-cü ayədə Allah Azze ve Celle buyurur ki, وَالَّذِينَ لَا يُؤْمِنُونَ فِي آذَانِهِمْ وَقْرٌ وَهُوَ عَلَيْهِمْ عَمَى أُولَٰئِكَ يُنَادَوْنَ مِنْ مَكَانٍ بَعِيدٍ. Onlar deyir, yəni iman gətirməyənlər, iman gətirməyənlərin isə deyir, qulaqlarında tıxac vardır. Ona qarşı kördürlər. Onlar sanki uzaq bir yerdən çağırılırlar. Sanki uzaq bir yerdən çağırılırlar. Fussilət surəsi 44-cü ayə. İbn Abbas radiyallahu anhuma deyir ki, tərcümənül Quran. Sahabələrin alimi, fəqih, Peyğəmbər sallallahu əleyhi və səlləm əmsi oğul deyir ki, onların deyir, qulaqlarında karlıq var, Quranı eşitmirlər və onların qəlblərində də bir körlük var, Allah onların qəlblərini kör eləyib, qəlbləri ilə bir şey anlamırlar. Onlar uzaq bir yerdən çağırılan kimsələr kimidir, uzaq bir yerdən çağırılan heyvan kimi. Hansı ki deyir, o deyir, heç nə başa düşmür. Ancaq bir çığırtı, bağırtı, bir işarə ancaq bunu başa düşür. Heç nə anlamır. Heyvana necə söz deyərsən anlamaz, amma qışqırarsan, nəsə bir işarə eləyərsən, bağırarsan, o cür anlayır. Bax, bunlar da deyir, o heyvanlar kimidirlər. Və Mücahid deyir ki, rahimahullah, onların deyir, qəlbləri uzaqdır. Özləri yaxın olsa da, qəlbləri uzaqdır. Və mənası da deyir, odur ki, onlar deyir, nə eşitmirlər, nə də anlamırlar. Necə ki deyir, uzaq bir yerdən çağırılan bir adam nə isə bir şey eşitə bilər, nə isə bir şey anlaya bilər. Təsəvvür elə ki, bir kilometr aralıdan bir insan başqa birini çağırır. Nəsə deyir, uzaq başı onun əl hərəkətlərindən və yaxud da səsinin belə külək kimi əsintik bir gəlməsində hiss edir ki, o nəsə deyir orada, nəsə qışqırır, bağırır. Amma sən onun nə dediyini heç cürə anlaya bilmirsən.
Onların halı budur. Halbuki yaxındadılar. Yaxında olmalarına baxmayaraq, çox uzaqda olan bir insan kimidirlər. Bağırsan da, çağırsan da sən eşitmir. Xəstə qəlblərin əlamətlərindən lallıq. Əlbukum. Lal. Lal olan dil olur da, düzdür. Amma qəlbində lal olanı var. Lal qəlblər var. Və bu qəlbin xəstəliklərindəndir. Necə ki, Allah Azza və Cəllə az öncə oxuduğumuz ayədə deyir ki, summun, bukmun, umyun. Onlar kar, kör, laldılar. Və bu deyir lallıq iki növdür. Lallığın da deyir iki növü var. Bir, dilin lallığı var. Hansı ki, o diliyle danışa bilmir. Və bir də var, qəlbin lallığı. Və necə ki, qəlbin körlüğü, qəlbin karlığı, gözün körlüğündən, qulağın karlığından daha şiddətlidir. Eləcə də qəlbin lallığı dilin lallığından daha şiddətlidir. O qəlb haqqı deyə bilmir. Və necə ki deyir, elmdə insana üç qapıdan girir. Yəni, elmin insana daxil olması üçün, insanın elmlənməsi üçün buraya həmçin iman da daxildir, tədəbbür də daxildir, fəhim də daxildir. Bunlar hamısı deyir, insana bu üç qapıdan girir. Ya qulağı ilə, ya görməsi ilə, ya da qəlbi ilə. Bunların isə, bu qəlbi bu cür az öncə sadalanan insanlarda isə bu qapıların üçü də bağlıdır. Necə ki, Allah Azza və Cəllə Ə'raf surəsi 179-cu ayədə deyir, az öncə də oxumuşduq. Ləhum qulubun lə yəfqahuna bihə və ləhum əyunun lə yubsiruna bihə və ləhum əzanun lə yəsməuna bihə. Onların qəlbləri var, bununla anlamırlar. Onların gözləri var, bununla görmürlər. Onların qulaqları var, bununla eşitmirlər. Yəni, nəyi görmürlər? Haqqı görmürlər. Nəyi eşitmirlər? Haqqı eşitmirlər. Nəyi anlamırlar? Haqqı anlamırlar. Və digər ayədə Əhqaf surəsi 26-cı ayədə Allah Azza və Cəllə buyurur ki: "Və cəalnə ləhum səm'an və əbsaran və əfidətən, fəmə əğnə anhum səm'uhum və lə əbsaruhum və lə əfidətuhum min şey. İz kənu yəchədun bi ayətillah." Onlara qulaqlar, gözlər və qəlblər verdik. Lakin nə qulaqları, nə gözləri, nə də qəlbləri onlara fayda verdi. Çünki onlar Allahın ayələrini inkar edirdilər. Bax. Allah Azza və Cəllə səbəbi ayədə bildir. Çünki Allahın ayələrini inkar edirdilər. Ona görə bizim verdiyimiz onlara o qəlblər, o gözlər, o qulaqlar heç bir şey yaramadı və heç bir faydası olmadı. Bunun əksi də odur ki, Allah Azza və Cəllə bir qulun hidayətini istəyərsə, onun qəlbini, qulağını və gözünü açar. İnşallah bugün bununla kifayətlənək, qardaşlar. Uca Allahdan dilərəm ki, bizləri eşidib faydalanlardan etsin. Amin. Allah Subhanahu Taala bizlərin qəlblərini islah etsin. Qəlblərimizi anlaması üçün Allah Subhanahu Taala bizləri o günahlardan uzaq etsin. Günah etdikdən sonra tövbəyə, istiğfara müvəffəq olan qullarından etsin. Və həmçinin gözlərimizlə haqqı görmək üçün, qulaqlarımızla haqqı eşitmək üçün də Allah Subhanahu Taala bizi hidayət etsin. Günahlardan, azğınlıqlardan və fasikliklərdən bizləri uzaq etsin. Allahumma amin. Və subhanəkə Allahumma hamdik, əşhədu an la ilahə illə ənt, əstəğfiruka və tub iləyik.